Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. 1992-ci ildə Şuşanı işğal edən erməni general ölüm ayağında. Türkiyəyə səfər edən bu vətəndaşlara müraciət edildi. Peskovdan Qarabağla bağlı mühüm açıqlama. Azərbaycan bu göstərici ilə də MDB-də liderdir. Paşinyan yeni təyin etdiyi naziri işdən çıxarır. 1992-ci ilin mayında ermənilərin Şuşa şəhərini işğal etməsi əməliyyatına rəhbərlik edən general-mayor Arkadi Ter Tadivosyan ölüm ayağındadır. Telegraf.com xəbər verir ki, Azərbaycanın ərazi bütövlüyünü pozmaqla hərbi cinayətlər törədən saxta general ötən gün təcili İrəvandakı Erebuni tibb mərkəzinə aparılıb. Erməni mediası Tadivosyanın səhhətində ciddi problemlər olduğunu qeyd edib. Saxta generalın COVID-19 infeksiyasına yoluxması istisna deyil. Azərbaycan Xarici İşlər Nazirliyi ölkə vətəndaşlarının Türkiyəyə şəxsiyyət vəsiqəsi ilə səfərinə dair açıqlama yayıb. Açıqlamada deyilir. Ötən il dekabrın 10-da Bakıda imzalanmış Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir sayı protokolun qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurlar hər iki tərəfdən yerinə yetirilmiş və protokol aprelin 1-də qüvvəyə minir. Beləliklə, qeyd olunan tarixdən etibarən Azərbaycan vətəndaşları diplomatik, xidməti və ümumvətəndaş pasportları, eləcə də Azərbaycan vətəndaşının biometrik şəxsiyyət vəsiqəsi əsasında Türkiyəyə vizadan azad şəkildə səyahət etmək imkanına malik olacaqdır. Rusiya prezidenti Vladimir Putinin Qarabağdakı müharibəyə son qoyulmasındakı şəxsi rolunu xatırlamaq lazımdır. Bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov söyləyib. Azərbaycanla qarşılıqlı hörmətə əsaslanan əla və etibarlı münasibətlərimiz var. Bu münasibətlərin qarşılıqlı fayda verən çox cəhətləri mövcuddur. Ermənistanla da tarixən yaxşı əlaqələrimiz var. Bizə xeyli fayda verən çox sayda inteqrasiya prosesi var. Yəqin ki, Putinin müharibənin dayandırılmasındakı şəxsi rolu hər kəs tərəfindən xatırlanmalıdır, Peskov qeyd edib. Dünyanın bir çox ölkələri fəal şəkildə əhalini koronavirus infeksiyasına qarşı aşılamağa başlayıb və Azərbaycanda COVID-19 əleyhinə vaksinasiyanın tam sürətlə davam etdiyi ölkələr arasındadır. MDB ölkələrində koronavirusa qarşı peyvəndləmənin səviyyəsi barədə məlumatları təhlil etdikdən sonra, regionda peyvənd vurulmasına ilk başlayan ölkələrdən biri olan Azərbaycanın həm peyvənd alışı həcminə, həm də ondan istifadə sürətinə görə əksər ölkələri qabaqladığını görmək olar. Belə ki, milli peyvəndləmə strategiyasına uyğun olaraq sifariş edilmiş 4 milyon doza CoronaVac peyvəndi vasitəsilə risk qruplarına aid şəxslərin aşılanmasına başlanıb. 26 mart 2021-ci il tarixinə olan duruma görə ümumilikdə 746.608 doza peyvənd vurulub, 226.000 nəfər tam aşılanıb. Ermənistan Xarici İşlər Naziri vəzifəsinə 2020-ci ilin noyabrında Qarabağdakı ikinci müharibədən sonra təyin olunan Ara Ayvazyan tezliklə postundan gedəcək. Bu barədə Ermənistan qəzeti məlumatı yayıb. Yerinə müavini Artak Apitonyan təyin olunacaq. Nəşir bildirib ki, Ara Ayvazyanın hazırki hakimiyyət orqanları ilə xüsusən də siyasətçilərlə ciddi fikir ayrılıqları var. Mənbə Ayvazyanın başnazir Nikol Paşinyanın yürütdüyü xarici siyasətə uyğun olmayan davranışlar sərgilədiyini, açıqlamalar verdiyini yazıb. Stat. Fikir ayrılıqları və ixtilaflar Ayvazyanın nazir kimi fəaliyyətinin əvvəlindən və xüsusən də ötən ilin dekabrında Moskvaya etdiyi səfərdən sonra başlayıb. Nazir Türkiyənin bölgədəki və xüsusən də Qarabağ müharibəsindəki rolu barədə olduqca kəskin danışır. Bu, Nikol Paşinyanın xoşuna gəlməyib. Bu barədə Ayvazyanla onun arasında ciddi söhbət olub. Statın sonu.